Salam, hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Masazır qəsəbəsində çox düşməli bir variant təklif edirəm. Deməli, 2 sotda 2 dənə ev tikilib. Bir dənə 2 otağlı, bir də 3 otağlı. Mən də ikisini sizə təqdim eləyəcəm. Yəni darvaza buradan qoyulacaq. E, Əgər kim alsa, bir həyətə qohuma, qardaşa darvaza qoyulur 2 dənə ev. Yəni evlərimiz ikisi də tam cütdaşdır. Mükəmməl beton fundamenti, gördüyünüz kimi ikisinə də istə beton kəməri gedir. Şəxsi tikiliyə evlərdir. Birinci evimiz gördüyünüz ki, 7 daş kürsüzlərində tikilib, 2 otaq tam təmirlidir. İçi tam təmirdir. Altı gördüyünüz kimi zirzəmidir. Yəni içəri keçə bilmədiyiniz evdə yoxdur. Bu ev kirayədədir. Yəni içi tam təmirdir. Kirayədədir. Bu evimizdəki 6 dər, 2 sılanlıdır, 3 otaq. Yəni bir yerdə 2 dən ev. Həm bu evimizin də 6 zirzəmidir. Belə həyəti var. Belə həyətin bu başdan da sizə həyəti göstərim. Belə həyət. Dəh xullah evimizin içinə. Yəni ev Bir qonaq otağı və iki yataq otağına ibarətdir. Yəni burada qonaq otağın baş tərəfində mətbəx yığılıb. İri mətbəx üzüdədir. Harda siz bir 25 kvadratdır bura. Həpi yəni, dadəki dediyim şəxsi tikililərdi. Tam cüt daş kombi sistemləri çəkilmiş. Burada qapıları verilir üstündə. Və yəni, Allah şəxs özü qoyacaq qapılarını, qapıları var. Budaki ikinci yataq otağımızdır. Yəni burada mətbəxənin yeridir, gördüyünüz kimi. Yəni ikisi bir yerdə bu evlər 65.000 manat, ikisi bir yədriyal alsa qiymətlə razlaşmaq olar. Tək-tək satlanda isə bu evimiz 3 otaq 40.000-ə, bu 2 otağlı evimizsə 30.000-ə tək-tək satlanda. Yüngül var ingə sayt va əl gəzdirməy lazımdır. Gözünüz kimi 21 həyətə də dildim ki, sizi hərt çox aparar. Videolarımızı izlədiyiniz üçün təşəkkürlər. Kanalı abunə olun, bəlişdər açın və şərh bölməsində fikirlərinizi bizlə bölüşməyi unutmayın. Hələlik bu qədər.